Ermənistanın Kotayk vilayətində sürücünün avtomobili piyadaların üzərinə sürməsi nəticəsində 2 hərbiçi ölüb, 4-ü yaralanıb. Kanal 13 reporta istinadən xəbər verir ki, polisin axtarışı nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Kotayk sakini 34 yaşlı Karen Mikayelyan saxlanılıb. Sürücünün sərxoş olduğu iddia edilir. Qəza yerinə Ermənistan Müdafiə Nazirliyi hərbi polisinin Abovyan bölməsinin nümayəndəsi və başqa yüksək rütbəli vəzifəli şəxslər gedib. Məlumata görə, hadisə nəticəsində müqavilə əsasında xidmət edən 1988-ci ildə Yerevanda anadan olmuş baş leytinant Aram Badalyan və 1992-ci ildə Tavuşda anadan olmuş kiçik çavuş Levon Mukurtumyan ölüb.